Görə bu gün zərbəsindən Azal nə edə biləcək? Ötürmə gəlir qapı qarşısına. Başlı zərbə qol! Akrobatik tullanışla çox gözəl bir qol. Çox gözəl bir qol. Oyunun 38-ci dəqiqəsində Azal hesabı açır. Həqiqətən, bax, açığı desəm, Azalın qol vuracağını, yəni buna qədər meydanda baş verənlər nəzərə alaraq Azalın qol vuracağını bəlkə ən az ehtimal etdiyimiz bir variantdan bu baş verdi. Ümbətov təbrik edir amma və qolun müəllifi mərkəz müdafiəçisi Tural Ümbətovdur. Yəni ilk Azalın, belə deyək, bu vəziyyəti də demək olmazdı buna. Çünki standart bir vəziyyət idi, ikincidən zərbə idi və çox gözəl bir qol vurur. Bir daha bax, Epsonun təkrarına bəli. Həqiqətən. Qayçı zərbəsi də deyil bu, sanki tamamilə başqa cür, bəli. Həqiqətən, yəni çox nadir hallarda vurulan bir qol izlədik. Gəlin baxaq, effektli bir qol, yəni uzun müddət yaddaşlardan silinməyəcək bir qol vurur Tural Ümbətov. Yəni mərkəz müdafiəçisi onun karyerasında qollar az olacaq. Az olur, bəli. Və belə bir qol yəqin ki, o öbrünün sonuna kimi unutmayacaq. Bəli, 1-0 olur hesab və Azal hesabı açır, hörmətli tamaşaçılar.